si bi mol major de venir chez moi? Sen eğer qam manada si bimoldursa, açar ardıcılığında, açar işarələri ardıcılığında, ki sayırıq si bimol, mi bimol, ya bimol, re bimol, sol bimol, do bimol, fa bimol. Si bimoldan sonra birini de deyirik, olur mi bimol. Düzdür, demək bu qamma iki işarəli qamma. Belə tez də açar işarələri tapa bilərik. Cəld oxuyam da nasıl takordu? Si bimol majorda. Fa, əhsən. Quruluşunu bilməliyik. Dan nasıl takordun quruluşu? Böyük tərsüstə gəl, kiçik tərsüstə gəl, kiçik tərsü. Buyurun, do səsindən quraq dan nasıl takord və həm major, həm minor həll edək. Do, mi, sol, re. Si, si, si. Kiçik tərsü daxil. Si, si. Si bemol. Ay, sağ ol. Oxuyaq. Do, mi, sol, si, mo. Aferin, quruluşunu qurdu uşaqlar. Bilməliyik hansı tonallıqlarda ola bilər bu. Bunu bilmək üçün bilməliyik neçənci pillədən qurulur? 5-dən do 5-dirsə tez 5 pillə aşağı düşürük. Fa, xalis kvinta, do-dan xalis kvinta aşağı fa. Demək olacaq tonallıq. Fa majör, fa minör. Fa majör, fa minör. Düzdür. Həm fa majörda do 5-ci pillədə, həm fa minörda. Doğrudur uşaqlar. İndi oxuyaq birinci dəfə fa majora həll edin, ikinci dəfə fa minora. Əvvəl majora, sonra minora. Və fərqini eşidək. Buyurun. Do, mi, sol, si, mol. Qurduq, bayaq. İndi həll edin fa majora. Gəl. Fa. Zilləşir, zilləşir. Mi, mi bimol yarım ton zilləşir. Nə olur? Aferin, mi bimkar olur. İndi oxuyaq bir də. Mi bimkar, sol, si bimol. Əlini, fa minora. Fa, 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 la, bimol, la, bimol. Bir də fa majör oxuyaq, əlini, sonra fa minora. Əvvəl majör, sonra minora. Gəl. Do, mi, sol, si. Nihat, düz otur oxu. Do, oxu. Do, mi, sol, si, mol. Oxu. Fa, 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 la. Şəndi majora həll
ses gele. Mi, mi, sol. Ay sağ olun mi bir kar. Aferin, çok sağ ol. Unutmuştum, teşekkür ederim. Hatta gör ne güzel şagirdsiz ki yanıma saldınız. Do mi hangi olur ben senden sonra unuturum insanı. Do mi fa sol. Teşekkür ederim.